Bu kadar haksızlık olamaz. Her gün bütün çıkışlarına Canavarlı Başkomandan deyir ki, qazilər, şəhidlər, müharibə əsirləri incidilməsin. Deyil, bütün kanallar deyir, günü-günü Azərbaycan çiçəklənir. Biz Azərbaycanın çiçəklənən ölkənin solmuş qaziləri olmuşuq da. Bu kadar haksızlık olmaz da. Deyib döyüşmüşük, bizim haqqımızı verin de. Bizim onun haqqımızı ödənilməzdir. Bizim orada bir dəqiqə döyüşümüzün, bunlar ömür boyu haqqını ödəyə bilməz. Ama ben bu vaxta kadar gəlib deməmişəm ki, mənə 50 verin. Qazi Babək Cəfərli Respublika Rehabilitasiya Mərkəzinin qarşısında ona 50-lik dərəcəsinin verilmədiyi üçün etirazını bildirib. Deyir ki, aprel döyüşlərində və 2-ci Qarabağ müharibəsində iştirak edib. 6 oktyabrda yaralanıb, qapalı kəllə beyin travması, beyin silkələnməsi diaqnozu alıb. Belindəki zədə səbəbiylə də əmək qabiliyyətini itirib. 50-lik təyinatı və aylıq müavinət ala bilməməsi səbəbiylə maddi vəziyyəti getdikcə pisləşir. Təfərrüatlar, video reportajda. Mən Cizil Cəfərli Babək Əzimxanoğlu. 2006-cı ilin aprel döyüşlərinin iştirakçısı və vətən müharibəsi zamanı Füzulidən Şuşa istiqamətində gələn döyüşlərdə iştirak etmişəm. 6 oktyabrda qapalı kəllə beyin travması, beyin silkələnməsi diaqnozu almışam. Belimdən küt travmaları almışam. Buna baxmayaraq 28 dekabr Forum 88 bütün sənədləri hazırlayıb əllərin rehabilitasiya mərkəzinə təqdim etmişəm. Canavarlı Başkomandan bütün çıxışlarında bildirir ki, şəhid ailələri, qaziləri, müharibə iştirakçıları xüsusi qayğı göstərsin. Bunların bizə göstərdiyi qayğılar sıfır vəziyyətdədir. Onun üçün də mən buradan Canavarlı Başkomandana səslənirəm. Bizə bu istiqamətdə yardım etsin. Mən da bezmişik bu haqsızlığa dözməkdən. Nə qədər haqsızlıqlar olar. 28 dekabr sənədlərimi göndərmişəm. İndi mənə imtina gəlir. İmtinanın səbəbini soruşanda 19-23 çağrı mərkəzində mənə bildirir ki, sizə mərkəzdən imtina gəlməyib. Masallı rayonundan imtina gəlir. Və Masallı rayonuna gedirəm. Mənə deyirlər ki, biz nə 50 dərəcəsi verdik, nə də imtina verdik. Sizə problem yaşadan mərkəzi həkim komissiyasıdır. Və Masallıda ekspert həkimi bildirir ki, biz yazmışıq burada 50 əsaslandırılır. Sizə imtinanı verib Bakı şəhəri, gedin Bakıda problem verilir. Bunlar da deyirlər ki, biz heç bir imtina verməmişik, qərarı mərkəzi həkim komissiyası vermiyor. Yaxşı, bu qərarı verən kimdir? Yolundan kistən gəlib qərarı verirmi? Bu dövlətin bir orqanıdır. Dövlət məmurlar gəlib ancaq qazilərini incitməlidir mi? Biz gəlib döyüşmüşük. Yəni, haqqımızı bunlar belə verilmi? Yəni, nə qədər haqsız olar, nə qədər dövlətdə özbaşınalıq olar? Biz bu özbaşınalığa bir son qoyan bir iki şəxs çıxacaqmı ortalığa? Mən də son vəzifədə gəlmişəm burada. Bu qədər qazilər, şəhid ailələri nə qədər inciləcək? Qazilər hamısı intihar edir. Bu əllərin rehabilitasiya mərkəzi normal düzgün qərar versə, kim xoş gündə gedib intihar edir? Hamı da gəlir ki, gedib döyüşüb, onların orada döyüşmənin bir dəqiqəsini bunlar haqqın verə bilməz. Nəinki qalıb bunlar burada bizə qanunla danışır. Deyir, Nazirlər Kabinetinin qərarı. Nazirlər Kabinetinin qərarı gəldi, təkcə mənə çıxdı. Nazirlər Kabinetinin qərarı 14B-lə 50 dərəcə salanlar var. Məndə 14B, 17B, 43.1, onurğamdan küt travma. Halbuki hətta mənim təkcə onurğama görə həkim deyir ki, bir kilodan artıq götürə bilməzsən. Mən iş qabiliyyətimi itirmişəm. Mən bu günə qədər cavab tələb eləməmişəm ki, mənə pensiya təyin edin. Çünki bu vaxta qədər mənim iş qabiliyyətim var idi, işləyirdim. İndi mən gəlib döyüşmüşəm. Çox döyüşənə bunlar belə hörmət edirmi? Gəlib döyüşməzdik. Biz öz üzərimizə düşən vəzifə borcunu şərəflə yerinə yetirmişik də. Siz də üzərinizə düşən vəzifə borcunu şərəflə yerinə yetirin də. Siz axı and içmişsiniz ki, biz bu həkimliyə, Hipokrata and içmişsiniz ki, biz şərəflə, vicdanla yerinə yetirəcəyik. Sizin şərəflə, vicdanla yerinə yetirəcəyiniz iş budurmu? Mən buradan yenə də Canavarlı Başkomandana səslənirəm ki, bu məmurları öz başına baş alıb gedir. Cənab Prezident tərəfindən cəsur döyüşçü medalı ilə təltif olunmuşam. Subayam, üç qardaşıq, indi hal-hazırda iki qardaşımız döyüşdə iştirak etmişik. Bir qardaşım da hal-hazırda xidməti borcu yerinə yetirir. Müddətdən artıq olaraq xidmət edir. Bir yaşlı anam var. Yaşayış səviyyəmizdə demək olar ki, borc xərcisindəyik. Bura mart ayının 11-i gəlmişəm. Ayağın yoxlanışda oldum. Dedilər ki, gedin 15 günə cavab çıxacaq. 15 günə sonra imtina cavabı gəldi. İmtina cavabında mən ayın 7-si bunların çağrı mərkəzində 19-23 günə əlaqə saxlayanda mənə bildirdilər ki, sizə imtinanı verən mərkəzi həkim komissiyası deyil. Masallı sizin öz vitekiniz imtina verir. Mən Masallı vitekinə yaxınlaşdım. Masallı viteki də mənə bildirdi ki, biz nə imtina veririk, nə 50 dərəcəsi təyin edirik. Və həmin həkim eksperti mənə göstərdi ki, biz sistemin formaşı 8 üzərində yazmışıq ki, 50-yə əsas var. Masallı ekspert həkim deyir, 50-yə əsas var, 50-nin rehabilitasiya mərkəzi mənə imtina verir.
həmin ixtisasın həkimlərdir. İndi bunun nə bilə indi hansı savadlıdır, hansı savadsızdır. Da bezmişik bu yollarda. Amma bu vaxta elə ancaq ondan borcalı, bundan borcalı. Da məndən kimsə soruşanda 50 dərəcə almışam. Da utandığımdan deyirəm ki 50 dərəcə almışam. Amma halbuki mənim 50 dərəcəmə imtina gəlib. Nədir? Mən həmin mülki vətəndaşdan mənfi söz eşitməyim. Bu qədər haqsızlıq olamaz. Hər gün bütün çıxışlarına Cənab Ali Başkomandan deyir ki, qazilər, şəhidlər, müharibə əsirləri incidilməsin. Deyil, bütün kanallar deyir, gün-gündən Azərbaycan çiçəklənir. Biz Azərbaycanın çiçəklənən ölkənin solmuş qaziləri olmuşuq da. Bu qədər haqsızlıq olmaz da. Deyib, döyüşmüşük, bizim haqqımızı verin də. Bizim onun haqqımızı ödənilməzdir. Bizim orada bir dəqiqəlik döyüşümüzün, bunlar ömür boyu haqqını ödəyə bilməz. Amma mən bu vaxta qədər gəlib deməmişəm ki, mənə 50 verin. Bu vaxta qədər mənə iş qabiliyyətim var idi, işləyirdim. Mən gəlmişəm, mən iş qabiliyyəti itirmişəm. Borc xərc içində yaşayıram. Nə qədər mən bura gələndə borc alıb gəlmişəm. Nə qədər olar ki, bu haqsızlığa dözək. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində fəaliyyət göstərən Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən kanalımıza bildirilib. Stat. Vətən müharibəsi iştirakçısı Cəfərli Babək Əzimxanoğlu 11 mart 2022-ci ildə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilib. Babək Cəfərlinin sağlamlıq vəziyyətinin müayinəsi zamanı əlilliyə əsas verən əlamətlərin olmadığı müəyyən edilib. Bu səbəbdən əlillik təyinatından imtina edilib. Statın sonu.